bu dəfə də Gədəbəydə bir neçə kəndi birləşdirən körpü uçub. Çünki bir müddətdir ki, ölkə ərazisində əsasən qeyri-sabit hava şəraiti müşahidə olunur, yağıntı çoxdur, çaylarda sululuq artıb və nəticədə yararsız vəziyyətdə olan körpülər bir-bir uçur. Qubanın Təngəltı kəndindən sonra indi də analoji hal Gədəbəyin Ataxal kəndində yaşanıb. Artıq bir aydır ki, kənd cəmatı Zəyəmçay çayını necə keçir, indi görəcəksiniz. Gədəbəydə bir neçə kəndi birləşdirən körpü dağılıb. Söhbət Zəyəmçay çayının rayonun Ataxal kəndi ərazisindən keçən hissəsində yerləşən körpüdən gedir. İntensiv yağıntılar çayda sululuğu artırıb, nəticədə körpü uçub. Belə vəziyyət bir aydan çoxdur ki, davam edir. Sakinlər çox çətinlik çəkdiklərini deyirlər. Məsələ ilə bağlı Böyük Qaramurad kəndi inzibati ərazi dairəsinin nümayəndəsi Cəlal Tomiyev bildirib ki, sözü gedən körpünün yenidən qurulması barədə aidiyyat üzrə rayon rəhbərliyinə məlumat verilib. Məsələ diqqət mərkəzində saxlanılır. Qeyd edilib ki, çayda suyun səviyyəsi azaldıqdan sonra cari təmirlə bağlı addım atılacaq.